Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Masazır, Qurtuluş 2-də Kubcalı ipotekaya yararlı 2 otaqlı təcil əlim yanında satılan bir mənzil çəkib sizə təqdim edirik. Mənzilimiz 6 mərtəbəli binanın 4-cü mərtəbəsində, ümumi sahəsi 74 kvadratdır, çıxarış əldə, satış qiyməti 84 min manatdır. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Mənzilimiz Qurtuluş 2, 5 nömrəli məktəbə çox yaxın bir məsafədə yerləşir. Mənzilimizin əsas giriş hissəsidir. Proyektdə olduğu kimi qalır. Girişdə sağ tərəfdə geniş bir yer var. Orada mebel yığa bilərsiniz. Yataq otağıdır. Yataq otağından eyvana çıxış var. Sanuzellərimizdir. Sanuzelləri ayrı-ayrıdır. Qiymət əla bir qiymətdir. Çıxarış əldə olduğu üçün ipotekaya yararlıdır. 6 mərtəbəli binanın 4-cü mərtəbəsidir. 74 kvadratda satış qiyməti 84 min manat. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Proyekt həqiqətən çox əladır. Bu da bizim qonaq otağımızdır. Geniş bir qonaq otağı var. Və mətbəx, mətbəxdən də eyvana çıxışı var. Mənzil təcil əlim yanında satılır. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətində razılaşma olunacaq. Əlavə sual olarsa aşağıda sağ tərəfdə qeyd olunan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub videonu bəyənib bizi izləmədə qalın.